2020-ci il, oktyabrın 16-sı. Azadlıq müharibəmizin 20-ci günü. Qoşunlarımız gecə boyu cəbhənin bəzi istiqamətlərində fəallaşmağa cəhd göstərən düşmənin qarşısını alır. Ermənistan ordusunun xeyli sayda canlı qüvvəsi bir neçə alayı məhv edilir, hərbi texnikası sıradan çıxarılır. Bunun qarşısında duruş gətirə bilməyən düşmən ordusu avtomobil və zirehli texnikalarını yerləşdiyi mövqelərdə qoyaraq geri qaçmağa başlayır. Ermənilərin Qarabağa gətirdiyi muzluların bir qismi döyüşə girməkdən imtina edir. Paşinyan hakimiyyəti bunun qarşısını almaq üçün Gorus və Turşsuda komendant postları qurur. Döyüş meydanında ordumuzun sarsıdıcı zərbələri qarşısında duruş gətirə bilməyən düşmən yenə də yaşayış məntəqələrimizi, mülki şəxsləri hədəfə alır. Səhər saatlarından başlayaraq Göranboy, Tərtər, Ağdam, Ağcabədi və Füzulidə yaşayış məntəqələrimizi atəşə tutur. Həmçinin bir gün öncə Naxçıvanın Ordubad rayonuna atdıqları əməliyyat taktiki raket partlayır. Ön cəbhə ilə yanaşı, arxa cəbhədə də informasiya savaşı gedir. Bu savaşın önündə duran Prezident İlham Əliyev dünyanın nüfuzlu televiziyalarına, informasiya agentliklərinə müsahibələr verir, həm cəbhədə baş verənləri aydınlığa gətirir, həm də düşmənin yalanlarını ifşa edir. Müharibənin 20-ci günü dövlət başçısı Türkiyənin A Haber kanalına müsahibəsində isə Qarabağın döyünən ürəyi Şuşa haqqında danışır. Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Bu bizim tarixi şəhərimizdir, qədim mədəniyyət ocağıdır. Şuşa Azərbaycan xalqına bir çox istedadlı, dahi şəxslər bəxş edibdir və əlbəttə ki, Şuşasız bizim işimiz yarımçıq olar. Təbii ki, və müzakirələr sürecində də hər zaman bu məsələ gündəlikdə idi. Bilirsiniz, bundan əvvəlki dönemde danışıqlar masasında bir çox məsələlər var idi. Və bəzi təkliflər ondan ibarət idi ki, peki, Azərbaycan bu 5 rayonu alsın, bununla kifayətlənsin, qalanlar da qalsın. Yəni, hər şeyi siz almaq istəyirsiniz, belə şey olmur, kompromis olmalıdır və s. Ancaq mən heç vaxt buna girməmişim. 5 rayonu alıb, qalan rayonları sonraya saxlayıb və qeyri-müəyyən vaxta saxlayıb məsələni bitmiş hesab etmək heç cürə düzgün olmazdır. Və ona görə müxtəlif mərhələlərdə, müxtəlif aşamalarda vasitəçilər və bəzi uluslararası təşkilatlar təəccüb edirlər ki, nədən İlham Əliyi buna razılaşmır? Axı ona verir, deyirik ki, indi 5 rayon, halbuki Ermənistan indi görünür, o 5 rayonu da vermək istəmirdi. Ancaq belə təkliflər olub. Amma mənim mövqeyim hər zaman olub ki, Şuşasız bizim işimiz yarımçıq olar. Ona görə təbii ki, Şuşanın işğaldan azad edilməsi bizim hədəflərimizin arasında xüsusi yer tutur. Buna biz çalışmalıyıq, buna biz nail olmalıyıq. Savaşın 20-ci gününün həyəcanla gözlənilən xəbəri də elə dövlət başçısından gəlir. Ali Başkomandan sosial şəbəkə hesabında paylaşım edərək, rəşadətli ordumuz tərəfindən Xocavəndin, Xırmancıq, Ağbulaq, Axıllı kəndlərinin işğaldan azad edildiyini bildirir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bir-birinin ardınca gələn qələbə xəbərləri həm ordumuzda, həm də xalqımızda böyük ruh yüksəliyinə səbəb olur. Cəbhə boyu zonada yaşayan sakinlər belə yüksək əhval-ruhiyyədədir. Hər kəs tam qələbənin çox da uzaq olmadığından tam əmindir. Bu əminlikdə bizə mənəvi və siyasi dəstək olan dost, qardaş ölkələrin də payı var. Haqq davamızda yanımızda olan qardaşlarımız da inanır ki, Azərbaycan, Türkiyə və Pakistan bayraqları ilə bəzənən küçələrimizdə tezliklə zəfər marşı çalınacaq.